İndi gəlin dünən yarımçıq qalmış Cəfər Seyidovun ifadəsini təqdim edeyim sizə. Görək o məhkəmədən ifadə verib. Deməli, əziz oğludur da bu. Cəfər Seyidov əziz oğlu ifadəsini belə davam edib ki, bundan sonra mən bu barədə qərargə rəisi Zaur Quliyevə göstəriş verdim. Hikmət Həsənov mühafizəsində təxminən 3 nəfər. Ərəstun bəy zəngiri yüz istəyirəm. Alo. Alo. Ərəstun bəy. Qurban bəy. Salam, salam. Mən link atmışdım sizə. Qurban bəy, mən istəmirəm bu müzakirələrə müdaxilə edeyim. Oradanlar çox vacib məsələlərdir. Sizə əsərlər özləri danışır. Sadəcə bayaq bir şey eşitdim. İstədim bunu aydınlıq gətirim. Biz platformasında Qubad İbadoğlu təsisçilərdən biri olubdur. O platformanın əsas ideya verənlərindən biri, birincisi mən olmuşam. Deyin bilərsiniz. Və həmin platforma zamanında Azərbaycanda həqiqətən ən ciddi platforma olub. Məsələn, heç bir telekanal bu günə zəhər, heç bir müzakirə 22-24 min canlı baxışla müşahidə olundu. Bu, o platformada olubdur. Amma çox təəssüf ki, sonradan orada başqa maraqlar başladı təmsil olunmağa. Yeri gəlmişkən, o platformanın, həmin o Biz TV-nin və yaxud o platforma Biz TV təsis olunanacaq başqa kanallarda olan müzakirələrə hər kəs baxa bilər. Mən demək olar ki, hər müzakirədə tərtər məsələsini orada qaldırmışam. Və bir İlham İsmailin xoşuna gəlməyib, ya kiminsə xoşuna gəlməyib. Qubad bəy heç zaman ona dəstək verməyibdir, bunu da deməliyəm. Yəni, yanlışlıq yaranmasın insanlarda. Sonra mən bir hadisə oldu, bunu da deyim. Bu barədə mən yazmışam Facebook profilində. Ona bir qadın dəvət olundu o televiziyaya. 21-ci ilin martında. Vaxtı ilə şəhidi təhqir eləmiş bir qadın. Mən həmin o şeydən sonra artıq Mübariz İbrahimov təhqir eləmiş bir qadın. Mən ondan sonra Mən ondan imtina elədim. Yəni ki, yazdım bu barədə öz Facebook profilimdə və tərk elədim platformları. Yəni, bunu dəqiqləşdirmək istəyirdim ki, bu platforma Qubad İbadoğlu'nun olduğunu. Başlayıram bunu. Ərəsul bəy, o platformada olduqca faydalı mövzular da müzakirə olunurdu. Kifayət qədər faydalı və mən özüm də sevə-sevə qulaq asırdım. Mənim deməklə bir başqa şey oldu. Mən 2018-ci ildə Qubad İbadoğluna və başqa partiya sədrlərinə canlı efirdə müraciət elədim ki, ey adamlar, gəlin birləşin, bir yerdə mübarizə aparaq, rejimi dəyişdirək, yəni məqsəd yönlü fəaliyyə götürək, konkret vəzifə qoy qarşımıza. Qubad İbadoğlu mövzudan qaçdı. O bugün də həbsdədir. Ona görə, deyək ki, biz birləşib rejimi həll eləməmişik, ayrı-ayrılıqda aparılan mübarizənin heç bir effekt olmayacaq. Qurban bəy, tamamilə razıyam və bugün mən bir yazı dərc eləmişəm Facebook səhifəmdə, İflasdan necə qaçmalı. Və orada göstərmişəm iqtidarın da, müxalifətin də səhvlərini və ümumiyyətlə, ölkənin bu vəziyyətə gəlib çıxmasının səbəblərini. Azərbaycan müxalifəti birləşməyəcək heç vaxt. Mən o barədə çox optimistəm. Bilirəm ki, bu olmayacaqdır heç zaman. Bunun çox müxtəlif səbəbləri var. Kimlərsə öhdəliyi var ki, birliyə yol verməsin, kimlərsə öz şəxsi iddialarını hər şeydən o qədər üstün tutur ki, özünü lider görür, yalnız hamı onun ətrafında birləşməlidir, hamı onun qarşısında diz çökməlidir, baş əyməlidir. Bu səbəbdən o heç vaxt olmayacaqdır. Ona görə, əgər biz Azərbaycanın gələcəyini düşünürüksə, tamam yeni bir formatda yeni bir qurum, yeni bir hərəkat meydana gəlməlidir. Oradan mən heç bir şey gözləmirəm, asılın deyirəm sizə. Mən duran dedim də, əgər bunlar doğrudan da mübarizə aparmaq istəyirlərsə, bütün partiyalar yığışıb, ən azı bir dənə heç olmasa partiya qoyaq ortalığa. Yəni, bugün Azərbaycanda iki qüvvə var. Mübarizədə hədəflər var da, böyük hədəflər var, kiçik hədəflər var. Kimlərsə kiçik hədəflərə nail olmaq üçün böyük-böyük ideyalar güya atır ortaya, məsələn, hədəfləri çox kiçikdir. Belə də məişət səviyyəsində. Böyük ideyaları olan insanlarla, kiçik hədəfləri olan insanların
işbirliği heç zaman tutmayacaqdır. Ona görə mən düşünürəm ki, bu mövzu heç aktual da deyil artıq Azərbaycan üçün. Təşəkkür edirəm. Mən istəyirəm müdaxilələrim. Sağ olun. Minnətdaram. Dostlar, Ərəstun bəyin bu yazısı da oradan da çox faydalıdır, elə yeri gəlmişkən yaxşı yadıma saldı. İflasdan necə qaçmalı? Gəlin, mən sizə təqdim eləyim. Sonra davam edək. Ərəstun bəy yazır. İflasdan necə qaçmalı? İllər boyu göstərilən çalışmalara və səylərə baxmayaraq, bütün sahələrdə olduğu kimi İki mühüm, belə də böyüdüm bəlkə bunu mən, hə? Belə böyüdüm ki, sizə rahat görəsiz, olar elə. Deməli, illər boyu deyə göstərilən çalışmalara və səylərə baxmayaraq, bütün sahələrdə olduğu kimi, iki mühüm istiqamətdə də heç nə dəyişmədi. İqtidarın cəmiyyətə və apolinslərinə münasibətində, bir də hakimiyyətin rəqiblərinin siyasi reallıqları anlamaq və buna uyğun mübarizə taktikası seçimində. İqtidarın yalnız repressiv metodları məqbul və yeganə effektiv saymasına rəğmən, onun oponentləri israrla mübarizəni bunun qarşısını almaq istiqamətində qurmaq istəmədilər. Nəticədə, ikincilər daim hakimiyyətinin repressiv siyasəti qarşısında aciz qaldılar. Birincilər isə ilğım effekt olan aşırı özgüvən qazanmış oldular. Beləliklə də, 10 illiklər boyu heç bir dəyişiklik baş verməyən ölkə, onun xalqı və siyasi sistemi sürətlə uçuruma yuvarlanmaqdadır. Son aylar baş verənlər isə həmin prosesin artıq görünməz xarakteri aldığının əlamətlərinin göstəricidir. Dəyərləndirmənin çox pessimist olduğunu deyə bilərsiniz, amma bunu iddia etmək üçün onu ilk növbədə əsaslandırmaq lazım gələcək. Ortada olan və artıq bütün çılpaqlıqları ilə görülən nəticələr isə belə əsaslandırmalar üçün heç bir şans vermir. İqtisadi göstəricilər durmadan aşağı düşür, sosial problemlər dərinləşir, idarə etmə mexanizmləri olan qalan səmərəliyini də itirir, ölkə artıq tərk etmiş olduğu hüquq müstəvisindən daha da sürətlə uzaqlaşmağa davam edir, kriminallaşma artır. Bunun adına İstər elmdə, istərsə də siyasi praktikada sistem böhranı deyilir. Sistem böhranının əsas əlamətlərindən biri də göz qabağındadır. Hətta vəziyyəti yaxşıya doğru dəyişmək üçün atılan istənilən addım onu vəziyyəti əksinə bir qədər də pisləşdirir. Sistem böhranının ikinci bir əlaməti, tərəflərin perspektivlə bağlı yanlış hesablamaları da aydın görünməkdədir. İqtidar vəziyyətin qarşısını sınanmış vasitə hesab etdiyi güc yolu ilə ala biləcəyinə, onun apponentləri vəziyyətin pisləşməsinin hakimiyyətə qarşı olduğunu və müxalifətin maraqlarına xidmət etdiyinə əmindir. Halbuki hər iki tərəf səhv edir, çünki sistem böhranı istisnası olaraq bütün tərəflərin əleyhinə işləyir. Ona görə ki, sistem böhranı ümumilikdə ölkənin süqutuna aparır. Sübut baş verən ölkədə isə qalib olmur. Buna siyasi leksonda failed state və ya dilimizə tərcümədə uğursuz dövlət deyilir. Hədali Azərbaycan fragile state adlandırılan və ya dilimizdə kövrək dövlət deyə biləcəyimiz mərhələdədir. Son 50 ildə belə mərhələyə qədəm qoymuş dövlətlər isə bunlardır. Əfqanistan, Liviya, Suriya, Yəmən və s. Bəzən buraya Tunis və Misir kimi ölkələri də daxil etsələr də əslində belə yanaşma mübahisəlidir. Çünki hər iki ölkədə kritik vəziyyətlərdə məsuliyyəti və idarəçiliyi öz üzərinə götürməyə hazır, həm də qadir olan daxili irarxiya mövcud olub ki, bu da silahlı qüvvələrdir. Məhz onların müdaxiləsi sayəsində iflasın qarşısı alınıb və ya onun baş vermə müddəti uzadılıb. Azərbaycanda belə bir potensial alternativ də yoxdur, çünki silahlı qüvvələrin rəhbərliyində olan generalitet həm mülki hakimiyyətdən daha dərin kriminallaşıb, həm də heç ordunun özünü də idarə etmək qabiliyyətində deyil. Bəs belə olan halda çıxış yolunu harada və nədə axtarmalıyıq? Bu barədə yazının davamında inşallah biz ümid edək ki, hörmətli Ərəstun bəy,
bu suala da öz yazısında cevap tapmağa da kömək edər.